Masallı rayon mərkəzi xəstəxanasının direktoru barəsində olan cinayət işi məhkəməyə göndərilib. Baş prokurorluqdan verilən məlumata görə direktor vəzifəsində işləyən Cəlil Orucoğlu Nəzərovun qanunsuz əməlləri ilə əlaqədar həyata keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində baş prokuror yanında korrupsiya qarşı mübarizə baş idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə başlamış cinayət işinin ibtidai istintaqı artıq yekunlaşıb. İbtidai istintaqla Cəlil Nəzərovun qeyd olunan vəzifədə işləyərkən tabeliyində olan şəxslə qabaqcadan əlbir olaraq 2017-2020-ci illəri əhatə edən dövr ərzində xəstələrə əlillik dərəcəsinin təyin olunması müqabilində ümumilikdə 321 nəfərdən cəmi 400 min manat pul vəsaitini təkrarən rüşvət qismində almasına, rəhbərlik etdiyi tibb müəssisəsinin maddi-texniki təminatı üçün dövlət büdcəsindən ayrılmış cəmi 275 min manat məbləğində pul vəsaitini mənimsəməsi, həmin qanunsuz hərəkətlərini ört-basdır etmək üçün müvafiq rəsmi sənədlərin məzmununa bilə-bilə yalan məlumatları daxil etməsinə, eləcə də bu yolla əldə etdiyi qanunsuz pul vəsaitlərini rayon ərazisinə özünə məxsus istirahət mərkəzinin inşasına yönəltməklə legallaşdırmasına əsaslı şübhələr müəyyən edilib. Bundan başqa ibtidai istintaq zamanı Təranə Əliyevanın Cəlil Nəzərovun köməkçisi vəzifəsində işləyərkən sonuncunun qeyd olunan qanunsuz məqsədlərlə ümumilikdə 34 nəfərdən cəmi 52 min manat rüşvət almasında köməkçi qismində iştirak etməsinə əsaslı şübhələr müəyyən olub. İş üzrə toplanmış sübutlar əsasında Cəlil Nəzərov və Təranə Əliyevaya müvafiq olaraq Cinayət Məcəlləsinin 179.2 küllü miqdarda mənimsəmə 193-1.3.2 cinayət yolu ilə əldə edilmiş küllü miqdarda pul vəsaitini legallaşdırma, 308.2 ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, 311.3.2 311.3.3 küllü miqdarda təkrar rüşvət alma, 313 vəzifə saxtakarlığı və digər maddələrlə ittiham elan edilərək Cəlil Nəzərov barəsində məhkəmənin qərarı ilə həbs, Təranə Əliyeva barəsində isə polisin nəzarəti altına vermə qəti imkan tədbiri seçilməklə cinayət işi baxılması üçün Lənkəran Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İbtidai istintaq zamanı vurulmuş ziyanın təmin edilməsi məqsədi ilə Cəlil Nəzərova məxsus Masallı rayon ərazisində yerləşən daşınmaz əmlaklar məhkəmənin qərarı ilə üzərinə həbs qoyulması təmin olunub.